Son zamanlar bəzi məmurların qara maskalı məmurlar tərəfindən ovlanması prosesi gedir. Lakin məqsəd korrupsiya ilə mübarizə deyil, sadəcə vurulan məmurların indiyənə dək korrupsiya və qeyri-qanuni biznesə yığdıqları kapitallarını mənimsəmək və Əli Paşayevlər ötürməkdir. Baş verən prosesləri izlədikdə əminliklə deyə bilərik ki, Əli Nağıyev dövlət təhlükəsizliyi təmin etməklə məşğul olmur. Əksinə, onun mübaliğəsiz Paşayevləri şillə vuran adlandırmaq olar. Elə olmasaydı ancaq tapşırığını aldığı məmurları tutmaz, təkcə onların əmlaklarını müsadirə etməz, əksinə, ən böyük korrupsiyonerləri elə hakim ailənin nəzarətində olan qara işləri də aşkara çıxarar və ya öz ailəsinə məxsus qeyri-qanuni kapitalı da araşdırardı. Əslində gözlənir ki, Əli Nağıyev vaxtı gələndə mövqe dəyişdirəcək. Çünki onun ambisiyası başqa qudurmuş, əndazədən çıxmış alqaqlardan heçsə fərqlənmir. Sadəcə, ailə bizneslərini daha da inkişaf etdirmək üçün hələ bir az daha kapital gücü toplayır. Keçən videomuzda Çexiyada Nağıyevlər ailəsinə məxsus mülkləri və biznes şəbəkələrini ifşa etmişdik. Bu araşdırma videoda isə Nağıyevlərin Azərbaycandakı bizneslərini ortaya çıxarmışıq. İzləyicilərdən ilk öncə xahiş edirik videonu bəyənin ki, daha çox insanı izləsin və Azadsöz kanalına abunə olun ki, sizdən gizlədilən bu kimi gerçəklərdən vaxtında xəbərdar olasınız. Bakının Nərimanov rayonunda yerləşən, üzərində Life Center yazılan 17 mərtəbəli bina Nağıyevin ailə üzvləri və onların şirkətlərinin qanun ünvanı kimi xidmət göstərir. Nağıyevlərin Azərbaycandakı şirkətlərin ümumi meneceri kimi Orxan Nağıyev adında şəxs sanılır. DTX rəisinin oğlu İlqar Nağıyev 2008-ci ildə Bakıda Romb MMC-ni təsis edib. Erender Group ALLC, Etalon NM, Bakı Aluminium Industry MMC və Lifestyle Spa and Wellness Salon bu şirkətlər Əli Nağıyevin ailəsinə məxsusdur. Yuxarıda qeyd edilən bina həmçin 2015-ci ildə Azərbaycan Dövlət Miqrasiya Xidmətinin rəis müavini vəzifəsində gəldikdə və dövlət vəzifəsi tutsa da qanuna zidd olaraq biznesinə son qoymayan Əli Nağıyevin qardaşı Vəli Nağıyevin də biznes maraqlarına xidmət edir. Onun da şirkətləri Türkiyədə, Çexiya və Azərbaycanda multimilyon dollar həcmində tikinti və istirahət sahələrinə ayrılan yatırımlara sahibdir. Əli Nağıyevin nəzarətində dəyəri milyonlarla ölçülən onlarla restoranı Şallıq evdə mövcuddur. Hansı ki, bu şəbəkənin özü də onun nəhəng biznes sisteminin kiçik bir hissəsini təşkil edir. Əli Nağıyevin restoran və şadlıq evləri biznesinin nə qədər çox şaxəli olduğunu təsəvvür etmək üçün generalın tabiçiliyindəki bəzi şadlıq evlərinin adını çəkmək kifayətdir. Əli Nağıyevə məxsus olan əsas şadlıq evlərindən biri Binəqədi rayonun Biləcəri qəsəbəsində yerləşən Ağ Saraydır. 600 nəfərdən çox tutumu olan bu şadlıq sarayı Nağıyevlər ailəsi üçün sözün həqiqi mənasında ağ ev rolunu oynayır. Ailənin bütün əsas tədbirləri bu şadlıq evində keçirilir. Kitab təqdimatından tutmuş, ad günləri, toy və nişanlara qədər bütün tədbirlər Ağsarayda reallaşır. Ağsaray, generalın böyük qardaşı Vəli Nağıyevin çox tez-tez ziyarət etdiyi məkanlardan biridir. Vəli Nağıyevin Ağsaraya bağlılığının isə bir neçə səbəbi mövcuddur. Ağsaray, şəhərin mərkəzindən kənarda yerləşdiyi üçün daha sakit bir yerdir. Gözdən könüldən uzaq olduğu üçün Vəli Nağıyev bu xəlvət yerə çox tez-tez səfər edir. Nağıyevin Ağ Saraya olan məhəbbətinin daha bir səbəbi isə bu sarayın Nağıyevlərin Var Dövlət Gəlhacəlinin ilk nümunələrindən biri olması ilə bağlıdır. Bir neçə il bundan öncə Şadlıq evinin bəzi kommunikasiya xətlərinin üstündə olması səbəbilə sökülməsi məsələsi gündəmə gəlmişdi. Ətrafda olan digər tikillər bu səbəbdən sökülsə də Əli Nağıyevin müdaxiləsindən sonra Ağ Saraya dəyib dolaşan olmamışdı. Nağıyevlərə məxsus digər şadlıq evlərindən İnci və Nazlını da qeyd edə bilərik. Qaraqarayev metro stansiyasının yaxınlığında yerləşən İnci şadlıq evi də öz məşhurluğu ilə diqqət çəkir. Minimal qiymətlərin 100 manatdan başladığı şadlıq evində yalnız kübar ailələrin nümayəndələri tədbir keçirir. Nağıyevlərə məxsus Nazlı şadlıq evi də öz dəbdəbəli görünüşü ilə tanınır. Paytaxtda Nağıyevlərə məxsus restoran və kafelərin sayı onlarladır. Bunlara Şırşır restoranı, Relax kafesi, Qızılboğaz restoranı və s. daxildir. Paytaxt və Bakı ətrafında xeyli sayda restoran var ki, onların da başında Nağıyevlər ailəsi dayanır. Nağıyevlərin Azərbaycanın bölgələrində də çoxlu sayda restoranı var ki, bu obyektlər də ciddi gəlir mənbəyi rolunda çıxış edir. Azərbaycanın ən böyük istixana kompleksi Binə Agroparkı Əli Nağıyevin oğlu İlham Nağıyevə məxsusdur.
Təcrübüsü burasındadır ki, bu kompleksə sahib olmadan öncə DTX rəisinin oğlu Təhsil Nazirliyində işləyirdi və sadəcə məmur maaşı alırdı. Görəsən, 700-800 manat civarında maaş almaqla İlham Nağıyev hansı yolla 140 hektar əraziyə sahib Binə Agroparkına sahib ola bilib və həmin şirkətdə 500-dən çox işçi çalışır. Agroparkda istehsal olunan məhsullar əsasən Rusiya, Baltik ölkələri, Səudi Ərəbistan, Qətər, Birləşmiş Ərəb Əmirliklərinə ixrac olunur. 2019-cu ildə Binə Agroparkın kapitalı 68 milyon 429 min manat olub. Bu rəqəmlər rəsmi məlumatdır və Agroparkın rəsmi internet səhifəsində yer alıb. Nağıyevlər ailəsi Azərbaycanda daşınmaz əmlak sektorunda da mövcuddur. Əli Nağıyevin qardaşı General Vəli Nağıyevə məxsus bir neçə tikinti şirkəti vardır. Onlardan biri Kapital Qrup MMC-dir, hansı ki, mediada bir neçə dəfə dələduzluğu ilə ad çıxarıb. Belə ki, bu şirkət bir neçə dəfə vətəndaşlara kələk gəlir, inşa etdikləri binaları vaxtında təhvil vermir, bəzən isə bir mənzili bir neçə şəxsə satır, alqı-satqı zamanı qanunsuzlara yol verməkdən çəkinmir. Bir neçə dəfə bu hallara qarşı vətəndaş etirazlarının şahidi də olmuşuq. Araşdırmamız əsasında aşkara çıxardıq ki, Nağıyevlər ailəsinə məxsus ölkə daxilində və xaricində mövcud olan kapitalın ümumi təxmini dəyəri 3 milyard dollardan çoxdur. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.